Bura özümü göstərməyə gəlməmişəm. Mən bura özümü göstərməyə gəlməmişəm. Sən mənim geyimə fikir bildirə bilməzsən. Mən bura fikir bildirməyə gəlmişəm. Sən mənim geyimə fikir bildirə bilməzsən. Mən bura özümü göstərməyə çıxmamışam. Mən deyiləm. Nədir ki, mən sənin təqribə dözməyə çıxmamışam bura. Evladından xəbərsiz. Evladından xəbərim yoxdur deyə bura çıxmışam. Evindən xəbərsiz. Gəlib burada oturub, alıb əlinə mikrofon məsləhət. Əzəb eləyirəm. İcazə almayam səndən. Əzəb eləyirəm. Sən mənim geyimə fikir bildirə bilməzsən.